İndi baxaq, bu metodlarımızı bir balaca ümumiləşdirək. Parametrik. Parametrikin özünün içərisində bir xeyli metod var. Parametrik. Parametrik metodlar bir-birindən nə ilə fərqlənirlər? Parametrik metodlar bir-birindən min və varyansın hesablanması qaydasına görə fərqlənirlər. Min varyansın hesablanmasının bir dənə qaydası var, hansı ki biz hər bir kitabda istənilən statistika mövzusunu açanda ən birinci gördüyümüz hesablama metodudur. Amma yerlərin demiş, it turns out, demək, standart deviation hesablanmasının bir xeyli metodu var. Və buna görə də var hesablama metodları bir-birindən fərqlənir. Gəlin görək nələrdir. Biri, birinci metod elə standart deviation. Simple standart deviation. İkinci metod sürüşkən pəncərə ilə standart deviation hesab olması. Yəni moving window. Üçüncü metod eksponensial weightlər, çəkilər verməklə deməli standart deviation hesab olması. Buna deyirlər exponentially weighted moving average. EVMA. Bu bir metod. Exponentially weighted moving average. Dördüncü metod GARCH. Generalized autoregressive conditional heteroskedasticity belə bir termindir. Gözəl bir termindir. Nə olsa ekonomikanı dərinləşdirmək istəsəz gələrsiniz bunun üzərinə. Generalized autoregressive conditional heteroskedasticity. Heteroskedasticity fərqli varyans deməkdir. Bu o deməkdir ki, bir gündən o gündən keçəndə standart deviation dəyişir. Yəni varyans dəyişir. Ona görə. Hə, bu termini görəndə mən şey yıxılırdım. Ən azından bunlar istifadə olunur. Bunlar tez-tez istifadə olunur. Demək, parametrik metodlar kimi. Non-parametrik metodlara non-parametrik metodlara göstərmək olar. Demək, historical simulation bu var hesablaması metodudur. Bu parametriklər standart deviation hesablamasına görə bir-birindən fərqlənir. Və üstəlik burada distribution-un növünə görə də bir-birindən fərqlənə bilir. Sadəcə hələlik ora toxunmuram, da ora gedib çıxmıram. Historical simulation deyilən bir şey var. Multivariate density estimation. Bunun adını eşidin, elə burada da yaddan çıxardın. Multivariate density estimation deyilən bir metod var. Çoxlu faktorları nəzərə alır. Düzdür, əslində bu çox yaxşı metoddur. Bunu istifadə edə bilsək. Amma bunun üçün sənə bir neçə ilə qanunət qoxmalıyız. Yəni, belə bir şey var. Təəssüf ki, bu Multivariate density estimation əgər düzgün data olsa, bir dənə də problem var ki, düzgün data tapmaq çətin olur bununla bağlı. Bu ikisinin heç biri olmadığına görə biz məcburuq ki, bu metodu hələ kənara atalım. Bunu izah eləmək də çətindir. Sizə sərt başa çıxmayın, sizə demirəm, amma menecmentdə izah eləmək çətindir bu yollarda sağlamış hər bir şey. Bizdə o birlər də o qədər asan deyil, amma bunu ancaq o menecment bunu qəbul edər ki, o deyir ki, mənə izah lazım deyil, nə deyirsən onu qəbul edəyəm. Bu menecmentə bunu istifadə edə bilərsiniz, amma yerdə qalan halda bu keçərli deyil. Hibridlər nədir? Hibrid də bir dənə hibrid adını yazır, heç ad qeyd eləmirəm bura, elə hibrid olaraq qalır. Bu historical simulation-dan EVMA-nın ikisini birləşdirib bir dənə hibrid metodu alırlar. Bunu ilə value-at-risk hesablayırlar. Bu bir metoddur. Historic base metodlarımız bunlardır. Bir də var o implied volatility yanaşması. Implied volatility yanaşmasını optionlardan alırlar. Opsionlardan. Bunlar hamısı, bu historic base yanaşmaların hamısı keçmişə baxır. Keçmiş datanın əsasında nəsə hesablayıcılardır. Hamısı elədir.
İmpay və otelin keçmiş dataya baxmır. İmpay və otelin bazarlıqçı tələb təşkil əsasında, opsiyonun qiyməti əsasında hansısa bir aktivin bu otelin. Yəni bu otel bunu əvvəldən deməli idi sizə. Bu otelin standart deviation-ın maliyyədəki adıdır. Yəni standart deviation-ın maliyyədə bu otel deyilir. Demək implied volatility nədir? Bu standart deviation-ın və ya volatility-nin opsiyonun qiymətindən dolayı olan çıxarılmasına bağlıdır. Bu Black-Scholes-Merton modeli var, yəqin anlayırsınız. Option pricing modeli var, opsiyonların qiymətləndirilməsi modeli var. Həmin modeldə elə bilin ki, əslində opsiyon qiymətləndirilməsi modelidir. Sadəcə opsiyonun qiyməti bazarda təyin olunduğuna görə orada bir dənə məhçul qalır, o volatility. Opsiyonun qiymətini yerinə qoyub, modeli tərsindən çevirib volatility-ni oradan çıxartmaq olur. Buna deyilər ki, implied volatility bu biraz forward looking meyvəlidir, yəni gələcəyə baxan meyvəlidir. Bazarın gözləntisini əks elətdirir, takip adlıya baxır. Düzgün hesablansa, düzgün model bulursa ən yaxşı meyvəlidir. Azərbaycan üçün keçərli deyil, çünki opsiyon bazarı yoxdur. Opsiyon bazarı nə baxısı olsa, və biz deyək, valuta üzərində, səhmlər üzərində, əmtəələr üzərində və s. Bunlar üzərində opsiyonları alqı-satqı edə bilsək, bunlar üzərində hər hansı bir alqı-satqı əməliyyatlarına keçirə bilsək, aktiv şəkildə bazar mövcudu olsa, onda biz bundan istifadə edə bilərik. Amma hələ ki, yaxın horizonda bu görünmür, ona görə bunun sadəcə adını deməklə kifayət edir. Belə. Valuta mövqeyi və riyad risk. Bizim o Excel faylında Moving Window'da var, səhv edirəmsə, Evma'da var, Gash'da var, Hybrid'da var, Historical Simulation'da var. Hə, üstəlik bir dənə metod var, Monte Carlo simulyasiyası. Bu bir növ parametrikin bir növüdür, Monte Carlo. Monte Carlo Simulation. Çünki lazımdır, üstəlik bir dənə güclü computational power lazımdır, güclü kompüter lazımdır. İkinci bir məsələ, Monte Carlo simulation elə parametrik kimi bir şeydir. Parametrləri distribution assumption-ı əvvəldən verirsən. Bu deməkdir ki, sən elə onun necə dəyişəcəyini özün fix edirsən. Bu Monte Carlo simulation məzənnə üçün çox yararlıdır. Monte Carlo simulation məzənnənin əsasında opsiyonun vəriyyətlisini hesablamaq istəsəz, derivativin vəriyyətlisini hesablamaq istəsəz, hansı ki bizdə mövcud deyil, bizə ehtiyac yoxdur. Ona eləmək istəsəz, Monte Carlo simulation deyərdim, əvvəzsiz nədir. Amma belə gündəli adis, bazı risk faktorları üçün məzənnə, səhm qiyməti, faiz dərəcəsi, əmtələrin qiyməti, bunlar üçün Monte Carlo simulation tətbiq eləmənin mənası yoxdur. Okey? Bu belə. Ümumi informasiya budur. Burada bir dənə MD yoxdur. Simple standard deviation məncə yoxdur. Monte Carlo'da var. Buradakılar, burada gördüklərinizdən bu, historical simulation, Monte Carlo simulation, hybrid. Bunlar bizim faylda var, hamısı var. Demək belə. Belə bir şey təklif edirəm. Bizim videolara baxırsınız varla bağlı. Videoları nəzərdən keçirdirsiniz. Ondan sonra biz bunun üzərində müəyyən qədər, bu Excel faylın üzərində müəyyən qədər işləyə bilərik. Okay? Əgər etiraz eləmirsinizsə, elə buradaca biz treningi yox. Bugünkü mövzumuzu yekunlaşdıraq, bugünkü dərsimizi yekunlaşdıraq. Siz zəhmət olmasa, çox olmamalıdır. Yəni, 1-2 dənə video olmalıdır orada varla bağlı. Maksimum, yəni ki, 2 saat, 2 saat yarım vaxtınızı alardı, belə bir şey olar. Axşam işdən çıxandan sonra bir göz gəzdirin ona. Ciddi tövsiyə edirəm ona göz gəzdirməyimizi. Çünki ona baxsanız, ən azından mənim təsəvvür yaranacaq. Sonra burada Excel üzərində hesablayanda sizə qorxulu gəlməyəcək, çox qorxulu. Biləcəksiniz ki, hara gedirik, yolumuz haradır o şeydir. Onu biləcəksiniz. Ona görə bir dənə nəzərdən keçirdin zəhmət olması videoları.
Ondan sonra sabah kısaca bu vəliyyət risk faydalı üzerinde deyilir. Ama yine de vəliyyət risk bize çok da ciddi applicable olmadığına göre ben adeten ehtiyat edirəm bunu. Ehtiyat edemiyorum, sadece bunu ciddi keçməyə də, əsaslı şəkildə keçməyə ehtiyac duymuram. İstəsən sizə bizim vəliyyət risk proqramının özünü de göstereyim. Gün tapa bilsem onu. Var. Olsa biraz kompüter yüklənib de ona göre. Bir neçə dəqiqə çəkdim. Belə bir proqramdır. Demək siz yüklər yeməsini vurub buradan datanı yükləyə bilirsiniz. Görək. Data CSV formatında olmalıdır. Lazım olanda Excel formatında da yükləmə imkanı yarada bilir. Amma standart CSV formatıdır. Nədən? Bu indi məzənnə ilə bağlı datanı yükləyəcəyik. Burada bizdə hazır bir dənə data var. Gəlir çıxır məsəl üçün 2011-in 9-cu ay 1-i və s. gəlir. 2012 9-cu ay. Harca birlik datadır. USD Avro Rubul. Belə bir datadır. Aktiv əlavə edilməsi basılır. Burada bir dənə pəncərə gəlir. Alt pəncərə. Buradan seçirik. Məsəl üçün, hansı aktivin hansı seçirik? USD. Bu data nəyin datasıdır? Səhmdir, xarici valyutadır, qiymətli kağızdır. Xarici valyuta. Datanın növü. Bu məzənnənin özüdür, yoxsa məzənnədən gələn o return fərqdir, yoxsa məzənnə dəyişməsidir, yoxsa məzənnənin faiz dəyişməsidir. Bizdə buradan qiymətli level özüdür. Portfelin dəyəri daxil olunur bura. Tutam ki, dollarda mövqə deyək də burada, mövqəni daxil edə bilərsiniz. Tutam ki, 1 milyon. Və mövqənin uzun və ya qısa olması seçilir. Deyək ki, qısa mövqəyimiz var. Sonra data tezliyi nədir? Bizdə gündəlik datadır. Bizdə gündəlik datadır. Varı hansı horizonda istəyirik? Bir günlük, 10 gün. Deyək ki, C-yə uyğun 10 günlük. Bazel komitəsinə uyğun 10 günlük. İstifadə olacaq data sayını daxil edin. Əgər bütün hamısını istifadə eləmək istəyiriksə, bir dənə mənfi bir yazırıq. Yox, əgər tam son 100 dənəni, son 150 dənəni istifadə eləmək istəyirsə, bunun sayını yazırıq. Bir də hesablama metodu burada var. Tarixi simulyasiya, parametrik, EVMA, parametrik. Generalized Extreme Value deyilən bir şey var. O da o quyruqları daha yaxşı tutur, yəni daha güclü hesablama metodudur da. Hesabla düyməsini vuranda bu artıq varı çıxardır. Portfolioda 0 çıxardır, çünki portfolio seçmədik, biz bir dənə aktiv seçdik. Yəni 2 dənə aktiv seçsək, ikisinin bir yerdə portfolio varını çıxardacaq. Bir də fikir versəz, burada 99%-lik varı çıxardır. 1 milyona göre 99% expected shortfall çıxardır. Expected shortfall da o dediğim kimi o vardan yuxarı etkilərin gözlənilən qiymətidir. Onu çıxardır. 95% varı çıxardır. Bir də 95% expected shortfall çıxardır. Belə bir rəqəm çıxardır. Ya bu azdır. Məzənnə o qədər kiçik dəyişir ki 800 1 milyona 804 manat. 0.1%-dən də az itkidir. Aslında expected shortfall. Expected shortfall göstərir ki, məsəl üçün 99% keçsək, orta hesabdan nə qədər itirəcəyik? Yəni dediyim kimi Azərbaycan məzənnəsinə görə, dollar məzənnəsinə görə bu yarımçıq rəqəmlərdir. Yəni əlavə edərək keçə bilməz. Bir balaca avroda volatilliyi var. İstəsəz bunu dəyişək avroya. Mövqeyi eyni saxlayıram. Yeni aktiv əlavə edək. Rubul da daxil edək bura. İkinci aktivə. Rubul, yenə də məzənnə. Və qiymət.
Çünki o hansı səviyyədə olduğunu qiymət daxil edəsəz özü return hesablayır. Return daxil edəsəz hesablamır. Fərq daxil edəsəz özü nəsə də uyğunlaşdırır onu. Portrenin dəyəri burada da deyək nə bilim 200 min olsun. Burada da mövqeyimiz olsun qısa. Bir korrelyasiyalar da öz nəzərə alacaq. Yəni bütün datanı istifadə edəsin, tarixi simulyasiya, gündəlik, 10 günlük və s. Hesabla vuranda bir dəqiqə. Biraz işir. Hesabla vuranda demək avroya görə itkiləri 99% varı, rublə görə ayrı-ayrılıqda və portfelə görə bunları çıxardı. Expected shortfall portfelə görə çıxarılmır. Bu ancaq demək burada ancaq var çıxarılır. Baxın demək avroya görə 1 milyona biz 40 min itirə bilərik. 99% ehtimalla. Expected shortfall 47 mindir. Yəni 40 mini keçsə orta hesabdan 47 min itirəcəyik. 95% 30 mindir. 38 mində təxminən expected shortfall-udur. Rubldə bizdə 200 min portfelə görə 13 min itirə bilərik. Bu böyük rəqəmdir. Demək expected shortfall-umuz da var. Sonra var və expected shortfall yenə var. Portfolioya baxın. Əslində portfolionun value at riski həmişə individual fərdi value at risklərin cəmindən az olur. Çünki arasında korrelyasiya var. Birə-bir dəyişmir. Yəni, birindən itirəndən birində müəyyən qədər qazanılır və az itirir. Ona görə ki, portfolio value at riskləri zaten individual value at risklərdən cəmindən kiçik olur. Məsələn, bu portfel üçün 1 milyon avro və 200 min rubl short position üçün %99% keçsə, 1% alara keçirir. Orta hesabla nə qədər edə bilər? Bir dəfəsində nə qədər edə bilər? Amma göstərir. Demək, portfel 48, portfel üzrə 48 min 99% var çıxır, hərçə 36 mində 95% var çıxır. Bu burada başa düşün o back testingdir value at risk-i back test eləməkdir back testing bu versiyasına daxil eləməmişik proqramı bu versiyasında yoxdur amma ümumilikdə burada hətta görürsünüz mümkün investisiyalar nədir baxın hə bank proqramı da müəyyən datanı əldə eləməlidir o imkan bu belə kommersiya məsələsidir bunu danışmaq lazımdır belə formada qiymət təklif eləmək istəmirəm açıq şəkildə danışmaq istəmirəm bu əlavə hansı qiymətlər daxil olacaq buna yəni öyrədilmə və s. nələr daxildir ondan asıl olaraq qiyməti təyin olmuş danışıq yolunu bir də fikir versəniz, burada səhm xarici var, təbii faiz qiyməti kağızı. Ancaq bunlar daxil olunub bura, ancaq bunlarla bağlı informasiya var. Amma reallıqda bunun imkanları var, bizdə o bir skriptlər var, hansı ki, bura əlavə eləmək olur. Demək, bizə derivativlərin varını, nə bilim, Monte Carlo simulyasiyası yolu ilə varlı hesablanmasını, əsələn, bunların hamısını daxil edə bilir. Və backtestingin nəticəsində ayrıca göstərə bilir. Backtest olundu, testdən keçir, yoxsa keçmir. Keçirsə, hansı coefficient? Necə edir? 100 dənə, 4 dənə, 5 dənə belə məqbul sayılır. Okey, bu belə. Bu da bu qədər. Əgər nəsə bir sual varsa, buyurun. Yoxdursa, sabaha qədər.